Her vaxtınız xeyirli olsun değerli izleyicilerimiz. Azərbaycan Expert programını istəyirsiniz. Nəzərinizə çatdırmaq istəyirəm ki, bugün qonağımız həkim ama ginekoloq Vüsalə xanım Səmədova da hoş gəlmisiniz. Hoş gördüm. Doktor, ginekoloji infeksiyaları müzakirə edəcəyik. Bugün düşünürəm ki, xanımlar bu məsələdə çox həssas davranırlar. Hər zaman çox titiz davranırlar. Və ginekoloji infeksiyaları yaradan səbəblər, bunların həlli yolları, diagnozun qoyulması, müalicəsi vs. baxır. Bugün o haqda geniş detallı şəkildə danışacağıq. İlk olaraq, təbii ki, bir çox ginekoloji infeksiyaları var. Başlayaq bəlkə də sadəsindən. Bakteriyal vaginozdan. Başlayaq mı? Başlayaq. Nədir bu bakteriyal vaginoz? İlk öncə mən demək istəyirəm ki, ginekoloji infeksiyalar bugün dünyada çox geniş yayılmış bir problemdir. Və demək olar ki, ekspertlərin hesablamalarına görə dünyada hər 6 qadından biri mütləq şəkildə həyatı boyunca ginekoloji infeksiyalara yoluxmuş şəkildə olur. Ginekoloji infeksiyalar bir neçə növə bölünür. Təbii ki, onların yoluxdurucu səbəblərindən asılı olaraq virus patologiyaları olur, bakteriyal infeksiyalar olur, parazitar infeksiyalar olur. Siz sual verdiyiniz bakteriyal vaginozlar əslində anaerob infeksiyalar hesab olunur. Bəzən xəstələr sual verir ki, mənə hardan yoluxub? Anaerob infeksiyaların yoluxma səbəbi əslində yoluxmurlar. Birbaşa xəstənin özündə, yəni hər bir qadının vaginasında olan bir mikrob növüdür. Lakin onların inkişafı üçün müəyyən şərait yaranmalıdır. Bu şəraitin yaranmasına səbəb cinsi partiyaların tez-tez dəyişilməsi, müəyyən gigiyenik qaydaların pozulması, sintetik geyimlərin olması, qidalanma rejiminin pozulması, yəni bakteriyal vaginoza səbəb ola bilər. Və bakteriyal vaginozun yaranma səbəbi Gardnerella dediyimiz Gardnerella vaginalis anaerob infeksiyalarıdır ki, bu zaman xəstənin bizə müraciət səbəbi başlıca olaraq qaşınma hissi və pis qoxu adətən. Pis qoxu dedikdə, yəni çürümüş balıq qoxusu və sulu axıntı şəklində olan şikayətlərlə bizə müraciət edirlər. Və bu zaman biz yaxmanın mikroskopik müayinəsini istifadə edirik. Bəzən diaqnostika çətinlik törədərsə, daha fərqli müayinə metodlarına da keçə bilirik. Yaxman əkilməsi və yaxud PCR səviyyəsində müayinələri də istifadə edə bilirik. Siz eyni zamanda qeyd elədiniz ki, misal üçün, burada gigiyena amil deyən ki, kifayət qədər olunur, düzdürmü? Bəli, bəli. Və gigiyenanın da yanaşı olaraq qidalanma faktoru qeyd elədiniz, o mənim diqqətimi çəkdi. Qidalanma nə şəkildə təsir edə bilər ki, bakteriyal vaginosa? İmmun sisteminin zəifləməsi. Zəiflədir və nəticə etibarından da bu problem yaranabilir. Bəli, bəli. Çünki immunitet zəiflədiyi bir halda mühitin pozulması baş verir, təbii ki, və bakteriyaların inkişafı üçün xüsusi şərait yaranır. Yəni, o bizim vagina, qadınların vaginasında yaşayan bir anaerob infeksiya olduğu üçün, yəni o xüsusi şərait olmalıdır ki, onlar inkişaf edə bilsinlər. Aydındır. Bəs müalicə metodikası nə şəkildə aparılır? Müalicə metodikası burada, yəni bakteriyal vaginozun özündə, yəni qardinalların belə deyək də, sönmüş vəziyyətə keçməsi üçün xüsusi dərman preparatlarından, kimyəvi preparatlardan istifadə etmək kifayət olur. Müalicə müddəti nə qədər olur təxminən, doktor? Əgər xronik prosesə keçməyibsə, 10 gün müddətində kifayət edir. Yəni, kəskin vəziyyətdə olan infeksiya 10 gün müddətində müalicəyə tabi ola bilir. Lakin bəzən xanımlar olan axıntıları normal hesab edirlər. Sual verdikdə ki, normal axıntı dedikdə nə başa düşürsünüz? Orada biraz xanımlarda yanlış informasiyalar olur. Belə ki, bütün xanımlarda yumurtalıq fəaliyyəti ilə əlaqədar olaraq şəffaf selikli ifrazat olması mütləq şəkildədir. Amma bu ifrazatın rənginin dəyişilməsi, qoxunun olması artıq normal olmayan bir fona gəlib çıxır. Bunu bəzən xanımlar ön plana keçirmirlər, diqqət etmirlər və bunun da fonunda cinsi partiyonların da sağlamlıqlarını nəzərdən qaçırırlar. Aydındır. Hansı bir cərrahi müdaxiləyə o zaman ehtiyac duyulmur belə başa düşürəm? Evet, evet. Konservativ müalicə kifayət edir. Mikoplazma və ureplazmadan da istəyərdim ki, danışaq. Yəni, onlar da anaerob infeksiyalar növündən hesab olunur. Yəni, adi vaxtı bizim üçün heç bir təhlükə yaratmayan
infeksiyalardır. Sadece onların inkişafı için xüsusi mühit lazım olduqda, şərait yarandıqda onlar da özlərini inkişaf elətdirirlər və xəstəyə təbii ki şikayətlərlə bizə müraciət edə bilir. Adətən axıntının olması da yenə burada da ağımtıl axıntılardır, qaşınma hissidir və bəzən qarnın altında da xanımlar ağrı ilə şikayət edə bilərlər. Ginekoloji orqanlar öz quruluşuna görə proseslərin inkişafına səbəb olur. Belə ki, vulvadan başlayaraq prosesin inkişafı, vagina və daha sonra qalxan yollarla servisit, endometrit, tubo-ovarial proseslərin inkişafı və adneksitə qədər, pertanitə qədər səbəb ola bilir. Yəni, ginekoloji problemlərə qədər gətirib çıxara bilər o zaman? Yəni, daha geniş şəkildə yayılarsa, intoksikasyon əlamətlər verərək, hətta temperaturun yüksəlməsi, üşütmə, titrətmə kimi əlamətlər, hansızlıq əlamətləri yaranmasına səbəb ola bilir. Siz ilkin əlamətlərə dediniz ki, hansı əlamətlər olarsa bu problem demək ki, var. Bəli. Düzdürmü? Və problemin həlli, yəni bir problem varsa diaqnoz qoyulur və nəticə itibarən bunda müalicə metodikası. Konservativ müalicələr kifayət edir. Yəni konservativ müalicə. Konservativ müalicə hansı hallarda özünü doğrultmaya bilər? İmmunitet çox zəif olanda doğrultmaya bilərmi? Təbii ki. Yəni, ginekoloji infeksiyalarda yəni, yaranma səbəbi, yenə deyirəm, anaerob infeksiyalar, bizim bayaqdan danışdığımız infeksiyalar anaerob infeksiyalar olduğu üçün burada birbaşa immunitetin, bədənin, yəni təkcə ümumi orqanizmin immunitetindən söhbət getmir, eyni zamanda vaginal immunitetdən də söhbət gedir. Çünki bu infeksiyalar təkcə, məsələn, bakterial vaginal şəklində ifadə olunmur, eyni zamanda vaginanın disbiozu, disbakteriozu kimi də qiymətləndirilir. Yəni, orada normada yaşayan laktobasillər biz adlandırırıq. Normada yaşayan orada florada olan mikrobların olmaması, başqa infeksiyaların və yaxud orada olan anaerob infeksiyaların inkişafına səbəb olur. Yəni, normal mühitin immuniteti nə qədər yüksək olarsa, o qədər də proseslərin inkişafını qarşısı alınmış olar. Aydındır. Hörmətli izləyicilərimiz, bir daha diqqətinizə çatdırıram ki, həkim onu ginekoloji Vüsali xanım Səmədova studiyamızın qonağıdır və ginekoloji infeksiyaları mövzusunu biz bugün müzakirə edirik. Doktor, daha çox hərkəsin, biraz, xüsusən xanımların ehtiyat elədiyi bir virus, herpesdən danışmaq istəyərdim. Herpes hansı halda yarana bilər və diaqnoz nəyin əsasında qoyulur? Herpes virusları adətən birinci, ikinci tip olaraq iki qrupa bölünür. Birinci tip herpes virusları ağız ətrafında olan adətən soluqlarla özünü göstərir. İkinci tip virus, herpes virusları genital virusları hesab olunur. Lakin bu demək deyil ki, birinci tip varsa mütləq ancaq birinci tipdir. Yox, birinci tiplər zamanla dəyişib öz xarakterini ikinci tipə keçə bilərlər. Və herpes 2 viruslarının yaratdığı fəsadlar, yəni kəskin formada ilkin yoluxma zamanı xəstə birbaşa soluqlardan şikayət eləyir. Papulalar biz adlandırırıq. Bu papulaların olması və sıx alt geyimlərindən istifadə edən zaman onların birinin partlaması, yəni içərisinin mayesinin ifrazatının kənara sıçlanması virusun sürətlə yayılmasına səbəb olur və kəskin formada yeni yoluxmuş dövrdə xəstələr CD ifrazının çətinləşməsi, suluqların onları narahat etməsi, qaşınması, göynəmə hissiyatının olması, hətta alt paltarlarını giyinməyə belə çətinlik çəkdiklərini şəkildə şikayətlərlə müraciət edirlər. Və bu xronik hala keçirməyə qoymaq lazım deyil. Bir də hamiləlik dövründə virusun yoluxması böyük fəsadlara səbəb ola bilir. Çünki doğuş yollarının uşaq doğularkən infeksiyaya hazır yoluxmuş şəkildə, yəni anadan gəlmə viruslu uşaqlar da ola bilir. Ona görə də mütləq şəkildə hamilə qadınlar bunu nəzərə alsınlar ki, hamiləlik dövründə mütləq şikayətləri varsa, mütləq ginekoloqlarına müraciət etsinlər, lazımı olan gərəkli yardımları alsınlar. Çünki mənim öz praktikamda belə xronik infeksiya, yəni herpes virusuna yoluxmuş bir ananın uşağı doğulmuş, yəni o şəkildə doğulmuş xanımla rastlaşmışıq. Yəni hamiləliyi, daha öncəki hamiləliyindən doğulmuş bir uşaq idi. Biz maksimal dərəcədə öncədən müalicə edib, sonrakı hamiləliyə hazırlıq gördük ki, növbəti uşaq sağlam doğulsun. Doktor, bəs burada da konservativ müalicə tədbiq olunur, yoxsa necə? Bəli, konservativ müalicələr kifayət edir. Əsas etibarilə virusa əleyhinə müalicələr gedir, immunitetin yüksəlməsi gedir. Digər mikroblar, bakteriyalar müalicə fonunda
organizmdən tamamilə çıxa bilir, lakin bilirik ki, viruslara qarşı heç bir preparatımız, yəni organizmdən tamamilə kənar edəcəyimiz bir preparatımız olmadığı üçün əsas etibarilə immun sistemi qaldırmaqla Doktor az əvvəl bir ifadə işlətdiniz, o mənim diqqətimi çəkdiniz. Biri var ki, ümumi şəkildə bədən immunitetinin artırılması də vaginal immunitet, o bir balıcı da açıqlayardıq onu. Adətən biz müalicə fonunda istifadə etdiyimiz preparatlardan sonra ikinci mərhələ olaraq flora dediyimiz, yəni vaginal florada laktobasillərlə zəngin olan şamlardan istifadə edirik ki, oradakı normal floranı bərpa edək. Yerli immun sistemi yüksəlsin ki, yerli immunitet yüksəlsin ki, orqanizm, yəni vagina özü-özünü qoruya bilsin. Danışaq biz ümumiyyətlə göbələk infeksiyalarından. Bunlar da çünki vacibdir. Məsəl üçün, kandidozdan danışaq, onu yaradan səbəblər. Göbələklər, vaginal kandidozun yaranma səbəbi birbaşa kandida göbələyinin vasitəsilə olur. Bizim dəri səthində seriyli qışalarda kandidaların olması normal hesab olunur. Lakin bunların aktiv şəkildə böyümələri, bölünmələri artdıqca və yenə də immunitet zəiflədikcə, vaginal immunitet zəiflədikcə burada göbələklər özü üçün xüsusi mühit şərait yaradır və inkişaf eləməyə başlayırlar. Böyümələri sürətlənir və çoxalmış göbələk infeksiyası da kəsmikvari ağımtıl axıntılarla xəstələr şikayət edir. Xronik vəziyyətdə olan xəstələrimizdə çoxdur. Yəni, önəmsəmirlər, şikayət, hamı da olan bir şeydir deyib müraciət etmirlər. Sonra xronik vəziyyətə keçəndən sonra artıq göbələyin qarşısını almaq özünüzdə biraz çətin məsələdir. Amma ki, kəskin dövrdə müdaxilə, yəni, çox da normal effekt verir. Yəni, ilk yardımla da, necə deyərlər, bir konservativ müalicə ilə, bir aylıq bir kurs müalicə ilə kifayət edirik. Aydındır. Belə başa düşürəm ki, ginekoloji infeksiyaları əsasən konservativ müalicə ilə aradan qaldırmaq mümkündür. Doktor? Təbii ki, sonraki dövrlərdə yoluxmuş infeksiyalar, yenə deyirəm, qalxan yollarla servisit, endometrit, adeniksit kimi tubovarial faktorlar kimi problemləri yaratmasalar, yəni birbaşa vagina və vulvada olan proseslərlə yetinmiş olsa, kifayət edəcək konservativ müalicələr. Amma qalxan yollarla yayılmış infeksiyalar, proses daha yayılmış formada olanda, təbii ki, endometrit olanda artıq burada histeroskopik müalicələrə ehtiyac olur, cərrahi müdaxilələr lazım olur, tubovarial faktorlar olanda, təbii ki, boruların əməliyyatı, laparoskopik müdaxilələr ehtiyac olur. Yəni, ilkin mərhələlərdə amma konservativ müalicələr kifayət edir. Bu, əslində, bilirsiniz mi, nəyə bənziyir? Misal üçün, biri var ki, yumurtalıqda çox az bir həcmdə, millimetr həcmində hansısa bir kist olsun, misal üçün endometrioz olsun, dermoid olsun. Amma biri var ki, bu artıq illərlə qalır-qalır, hətta daxili orqanlara qədər yayılmağa başlayır. Buna bənziyir həqiqətən də. Papilloma virusdan da danışaq. Papilloma virus bugün cəmiyyətimizin ən çox qorxduğu bir virusdur. Biz ginekologlar daha çox bu prosesi... Çünki dünən axşam da araşdırırdım bu haqda, mövzunu araşdırırdım. İstər müəyyən şəkillərə, görüntülərə, videolara da baxdım. Çox xoş olmayan bir görüntüdür həqiqətən də. Çünki uşaqlıq boynu xərçənginin yaranmasının başlıca səbəbidir və bizim vaxt zamanında aşkar etdiyimiz papilloma virus infeksiyasını dəyərləndirməyimiz və müalicəyə tabi etməyimiz, yəni hər bir qadının, demək olar ki, bugün çox geniş yayılmış şəkildədir, hər bir qadının həyatını qorumaq kimi böyük bir məsuliyyətli vəzifə üzərimizdə var. Bəli. Çünki papilloma virusların 200-dən çox tipi var, elmə məlum olan. Və bu 200 tipin bəzi ədəbiyyatlara görə 11, bəzilərinə görə 14 sayda tipləri onkoloji tip hesab olunur. Və biz adətən xəstə bizim müraciət edəndə 200 tipin eyni vaxtda yoxlaya bilmədiyimizə görə daha çox bu 11-14 tipi yoxlamağa çalışırıq ki, heç olmasa oradan bir məlumatımız olsun ki, bu viruslar onkoloji da yoxsa yox. Amma digər, yəni bu tiplərdə, onkoloji olmayan tiplərdə onkologiya yarada bilir. Yəni bunu inkar edə bilmərik. Çünki onkologiyadan onkoloji uşaqlıq boyunu xərçənginlə həyatını dəyişmiş qadınların uşaqlıq boyundan götürülmüş sıyrıntılardan olan materiallarda xoş xasiyyəli tiplərin də olması inkar olunmur. Statistik məlumatlarda və xanımlara biz adətən 5 ildən bir pap smir, yəni praktik olaraq, proflaktik olaraq müayinələrində pap smir müayinəsini məsləhət görürük və
Ve eğer ki hasta bir başa virusa yoluxmuş şekilde bize müraciət edirsə, bu zaman pap test, kolposkopik muayene ve ihtiyaç olarsa kolposkopik muayeneden sonra histoloji biopsiyon muayeneler de ihtiyaç olur yani bazen ve bu prosesleri dəqiq diagnostikasından sonra hastaya artık virus əleyhinə müalicələr başlanır ve papilloma viruslar uşaqlıq boyununda inkişafı çox səssiz bir şəkildə keçir. Xəstənin heç bir şikayəti olmaya da bilər. Yəni, xəstə uşaqlıq boyununda olan virusun yaratdığı patologiyalardan xəbərsiz belə ola bilir və bu proseslər birbaşa kolposkopik muayene zamanı görüntü olaraq biz aşkar edə bilirik. Amma HPV 16 və 11 tipləri ilə yoluxmuş xanımlarda adətən vestibülər və ya vaginal olaraq papillomalar, isoculu kandilomalar şəklində görüntülərimiz olur. Xəstələr qaşınmadan şikayət edir, çıxıntıların, papillomaların olmasından şikayət edir. Papillomalar bəzən yumuşaq xarakterli olur, bəzən toxunanda bərk konsistensiyalı da olur, yəni müxtəlif konsistensiyalı malik olur. Hətta bəzən salxanvari formada böyümüş şəkildə də ola bilir, yəni bu çox fərqli görüntülərdir. Amma bunun olması üçün yəqin zəmin yaradan bir şərait mi olmalıdır, yoxsa bir orqanizmdə hansı bir hadisələr mi baş verməlidir? Nəsə bir şeylər olmalıdır, doktor. Belə deyək ki... Yəni, doktor, normal sağlam insanda, immuniteti normal olan insanda belə bir problemin olmağı yəni daha öncələr birbaşa cinsi infeksiya kimi qiymətləndirilirdi. Amma son zamanlar qız uşaqlarında belə papilloma viruslarının aşkar olunması, bu artıq yəni, kontakt yollarla da yayılmasının mümkün olduğunu göstərir. Məsələn, xəstə bir insandan sonra onun istifadə etdiyi dəsmalımı, paltarımı və yaxud onun olduğu saunadan sən istifadə edirsənmi, hovuzda birlikdə çimmək, yəni hər bir variantda ötürülmə cüsuları mümkündür. Mən istəyərdim ki, bax, hal-hazırda valideynlər bizi dinləyirlər, xüsusən də analar. Qız övladlarında nələrə fikir versinlər? Qız övladı təbii ki, anasına gedib deməyəcək ki, mən özüm belə bir şey hiss elədim, belə bir problem, belə bir qaşıntı, belə bir axıntı oldu, düzdürmü? Hər ehtimala qarşı biz bir valideynləri marifləndirəcək. Şəxsi gigiyena qaydalarına riayət eləmək ilk növbədə. Yəni, analar qız uşaqlarının yəni, çox yəni, istəyərdik ki, şəxsi gigiyena qaydalarına, bəzən bizə müraciət edən xəstələrdən sual veririk, gigiyenik olaraq alt paltarlarını ütüləyirsiniz mi? Cavab gəlir ki, yox. Yəni, çox böyük bir yanlış bir şeydir bu. Yəni, alt geyimləri mütləq şəkildə ütülənməlidir. Gigiyena qaydalarımız... Ütülənib daha sonra geyinilməlidir. Bəli. Gigiyenik qaydalara... Və hər gündəliyi dəyişilməlidir. Təbii ki. Gigiyenik qaydalara riayət eləməlidirlər. Ailə daxilində onlardan başqa kimsə kənari bir insan gəlirsə, onların yəni, vanna otaqlarından istifadə edirsə, ondan sonra təmizlənmə aparılmamış qız uşaqlarına həmin otağa buraxılmaması məsləhətdir. Çünki gigiyena qaydaları qız uşaqları üçün çox önəmlidir. Yəni, qaydalar pozularsa, təbii ki, dəyət edilməsi virusa yoluxma ehtimalı hər an mümkündür. Mən istəyərdim ki, təcrübələrinizdən də danışasınız. Misal üçün, praktikanızda daha çox nə kimi problemlərdən qarşılaşırsınız? Sırf ginekoloji infeksiyalarla bağlı olaraq. Demək olar ki, yay sezonu qutaranda, necə deyərlər, hamı xanımlar, bütün hamı kimi dənizdən, basinlər istifadə edirlər. Havuzlardan, bəli. Bundan sonra belə deyək, ginekoloji infeksiyalarına müraciət edən xanımların sayı çox artmışdır. Bir insandır, bir xanımdır. Bir neçə dəfə münasibəti olur müxtəlif insanlarla, amma heç bir xəstəliyi qapmıyor. Və yaxud ki, bəyin özü. Heç bir xəstəliyi qapmıyor, amma digəri isə daha rahat qapır. Burada yəni ki, immunitetin zəif olmalıdır. Təbii ki, cinsi partnerların tez-tez dəyişilməsi belə infeksiyaya birbaşa səbəbdir. Yəni, təbii ki, mühit pozulur, flora dəyişilir. Dəyişilmiş florada hazır artıq yenə bayaq getdiyimiz, danışdığımız mövzu laktobasillərin olmaması, anaerob infeksiyaların inkişaf eləməsi və mühitin floranın dəyişilməsi, yəni vaginal floranın önəmi necə ki, bağırsaq florası haqqında biz danışanda deyirik ki, bağırsaqda disbakteriyoz olmamalıdır, xəstənin şikayətləri arta bilər. Eyni ilə vaginal florada, yəni vaginal floranı çox zaman qadınlar diqqət etmirlər. Yəni, qulaq ardına vururlar, bəzən önəmini anlamırlar, amma bu çox mühüm bir prosesdir, çünki hər şeyin başlanğıcı oradan başlayır. Bəs praktiki olaraq xanımlar nə edə bilərlər? Hansı belə bir problemin yaşanmaması üçün, yaranmaması üçün? İstər bu gigiyenaya fikir vermək olsun,
doğru düzgün şekilde yumağı olsun. Hatta misal şu mənim araştırmalarımda onu şahid oldum ki, aslında hanımların vaginanın mütəmadi şəkildə yumağı da müəyyən problemlər gəlir edə bilər, göbələk və s. Vaginanın yuyulması məsləhət deyil. Yəni, xanımlar bəzən müraciət edəndə deyirlər, mən tez-tez yuyunuram, nədən məndə belə bir problem yaranır? Bir başa siz vaginal floranı pozursunuz, çünki siz hər dəfə vaginanı yuduqca vaginada olan normada yaşayan laktobasilləri öldürmüş olursunuz, mühitdən qovmuş olursunuz və mühit öz turş mühit, yəni biz deyirik vaginanın özündə turş mühit olmalıdır. pH balansı mənfiyə doğru olmalıdır. Əgər pH pozulursa, turş mühitimiz qələbi mühitlə əvəz olmağa başlayırsa, təbii ki, qələbi mühitdə bakteriyalar, viruslar özü üçün daha gözəl şərait yaradır və bu da prosesin inkişafına səbəb olur. Doktor, xlamidiyadan da danışalım mümkünsə. Xlamidiyada, qonoreyada bu tipli infeksiyalar adətən dəri zöhrəvi infeksiyalar sayılır və daha çox dəri zöhrəvi həkimlərimiz tərəfindən, dermatovenerologlarımız tərəfindən müalicə olunur. Xlamidiyalardan biz nəyə görə təhlükəli olduğunu plana çəkirik? Çünki birbaşa sonsuzluğun yaranma səbəbidir. Çünki boruların keçməməzliyini yarada bilir. Uşaqlığın borularında xüsusi kiprikli epitelilər dediyimiz hüceyrələrimiz var ki, o hüceyrələr birbaşa yumurtalar, mayalanmış yumurta hüceyrənin hərəkətini təmin edir və uşaqlığa doğru, yəni endometriyə doğru gəlişinin səbəbi olur. Onlar o qədər kiçikdir, kiprikli epitelilər, o qədər mikroskopik görüntüdədir ki, yəni xlamidiya infeksiyasının orada yaratdığı xüsusi fəsad, yəni çapıq toxumasının əmələ gəlməsi artıq o kipriklərin hərəkətinə mane olur. Və boru hamiləliklərinin səbəbidir, sonsuzluğun səbəbi, boruda keçməməzliyin səbəbidir və bu fonda da sonsuzluğumuz yaranır. Yəni, çox təəssüf ki. Bəli. Doktor, əlavələrinizə istəyərdim keçid alasız. Nə kimi əlavələri qeyd eləmək istəyərdiniz? Xanımlar nəyə fikir versinlər, hansısa bir infeksiya yoluxublarsa, bunu bəzən ola bilər ki, deməkdən çəkinirlər və yaxud ki, narahat olurlar. Mütləq şəkildə xanımlar periodik olaraq, cari il ərzində mütləq şəkildə ginekoloqlarına müraciət etməlidir. Sağlam praktik qadın ildə bir dəfə də belə müraciət etməsi bizə kifayətidir ki, onların sağlamlığını qoruyaq. Pap smear müayinəsindən keçməlidirlər. Ümumi yaxman mikroskopik müayinəsini etməlidirlər ki, yəni ola bilər ki, heç qadın özündə olan patologiyadan xəbərsizdir. Ən azından ilk müraciətdə, hətta mənim praktikamda olan bir şey deyim sizə ki, xanım bizə müraciət etmə səbəbi birbaşa poliklinikaya olan müraciətidir. Poliklinikada ümumi qan analizi vermişdi və ümumi qan analizində eritrositlərin çökmə sürəti biz HSL-lik yüksəkliyin yüksək olması aşkar olunub və xanıma bütün poliklinikada hansı ki müayinə kabinetləri var, hamısından müayinələrdən keçiblər, heç bir şikayət, heç bir problem aşkar olmuyor və son nəticədə ginekoloji müayinəyə gəlməsi məsləhət görülüb. Ginekoloji müayinədə xanım uşaqlıq boyunun kolposkopiyası zamanı uşaqlıq boyunun xərçəngini aşkar etdik. Yəni, ona görə deyirəm ki, papilloma viruslar çox səssiz inkişaf edən xərçəngin səbəbidir. Yəni, bu orqanizmin özündən mi var, yoxsa bu kənardan qapıla bilər bu papilloma virusa? Bəzən görürsünüz ki, heç bir şəraitdə heç bir başqa bir simptomatik əlamət verməyə bilər. Yəni, qadın nə zamansa immun sistemi zəifləyib, virusa yoluxub, amma zaman keçəndən sonra artıq öz-özünü bərpa edəndən sonra orqanizm sakit bir şəkildə heç bir şikayətsiz xanım özünü müraciət etməyə ehtiyacı bilməyib. Amma virus ki, orqanizmə yoluxandan sonraki orada özünə yer yer zaman keçdikcə artıq inkişaf etməyə başlayır və son nəticədə onkoloji proseslərin yaranması. Çox təəssüf ki, mən istəyərdim ki, xanımlara digər tövsiyələrinizi də qeyd edəyəsiniz, doktor, mütləq. İstər qız övladlarının şəxsi gigiyenasından tutmuş hər bir şeyə qədər. Bizim Azərbaycanda biraz mental dəyərlər nəzərə alınaraq qız uşaqlarını ginekoloqa gətirməyə çəkinirlər. Lakin 12-13 yaşlarından, bəzən 11 yaşlarından qız uşaqlarında aybaşı siklinin başlaması artıq ginekoloqa müraciətin bir səbəbidir. Mütləq şəkildə hormonal dövrü nəzarət olunmalıdır qız uşaqlarının hormonal vəziyyəti,
lazım gəldikdə infeksiyon proseslərinin izlənməsi, şikayətləri, xanımlar bəzən müraciət edəndə biz utanırıq, istəmirik qız uşaqlarımız gəlsinlər falan. Məsləhət görürük ki, daha ən gözəl variantı, yəni qızlarının müayinəsi onların təbii ki, sağlamlığının ön planda olması deməkdir. Sonra bilirsiniz, bununla kimi problemlər yaranır. Qız uşağında uşaqlıqdan bəlkə də olan hansısa bir kistə, hansısa bir infeksiya, nəsə bir problem olur. Daha sonra qız böyüyür, ailə qurur və s. Sonra da aydın olur ki, sənimə sonsuzda heç övladı olmayacaq, misal üçün. Sonra da ailələr arasında başlayır konfliktlər, problemlər və s. Bəli, bəzən analar, qaynanalarla gəlirlər xanımlar. İkinci dəfə ana ilə gələndə təklikdə danışanda analara məsləhət görür ki, zamanında siz qızınız, övladınızı zamanında bu proseslərin qarşısını almağa çalışsaydınız, bu gün hansısa qaynana ilə qarşı tərəflə problem yaşamış olmazsınız. Yəni bunu qız uşaqlarının şikayəti varsa, hər hansı bir axıntıdanmı, aybaşı siklinin pozulmasındanmı, olmamasındanmı, tüklənmədənmi, yəni bir sıra simptomatik əlamətlər var, təbii ki, xanımlar özləri bilir, lakin ərə gedər düzələr deyirlər, çox yanlış bir yanaşmadır. Gedəndən sonra daha da betər olur. Bəli, sonra daha böyük şikayətlərlə qarşılaşırlar, həyat təcrübəsi bunu göstərir. Təbii ki, hər şey zamanında gözəldir. Erkən dövrdə olan müraciətlər təbii ki, proseslərin qarşısını almaq üçün çox kömək edir. Və üstəgəldə nəzərə alaq ki, əgər xanımda hansı bir ginekoloji infeksiya bir problem varsa və bundan da yanaşı olaraq bəydə də ailə qurmamışdan qabaq hansısa bir infeksiya düşübsə, bu iki infeksiya birləşdiyi zaman artıq möhtəşəm görüntülər. Çox təəssüf ki, dırnaq arası möhtəşəm bir görüntülər olur. İstər bəylərimiz, istər xanımlarımız hər iki tərəf mütləq şəkildə müayinəyə müraciət etməlidirlər ki, heç olmasa profilaktik olaraq periodik müayinələrdən keçsələr, hər ikisi özlərinə və qarşılarında olan cinsi partnerlarına hörmətlə yanaşmış olarlar. Mən sənə tamamilə razıyam, amma bəzən istər xanımlar, istərsə bəylər, yəni belə məsələdə həssas davranırlar, utanırlar, həkimə getsinlər, hansısa bir müayinədən keçsinlər ki, demək səndə hansısa bir problem var, ən böyük bilsin mi nədir, ən dəhşətlisi? Sırf misal üçün bəylərdə və yaxud da xanımlarda həkimə getdiyi zaman hansısa bir cinsi infeksiya tapılan zaman çox pis bir ad qoyulur, HIV virusundan tutmuş hər bir şeyinə qədər deyilir. Və kompleksə yanaşırlar. Və elə kompleks yaradırlar ki, artıq mümkün deyil bunu sonra davam edəmək, çox təəssüf ki. Amma bir dənə onun izləyicilərin diqqətinə çatdırır ki, hansısa bir xəstəliyin erkən diaqnozu, daha sonra müalicəsi və aradan qaldırılması sizin gələcəyiniz üçün önəmlidir. Nəinki o problem böyüsün, qabarsın, gizlənilsin Təbii və ki, daha çox böyük başqa problemlərlə qarşılaşsın. Ginekologiyanın da ən böyük problemli yolu, yəni qalxan yollarla yayılmış infeksiyalardır. Çox təəssüf ki. Doktor, sizə çox dərin təşəkkürümüzü bildiririk. Sağ olun, minnətdarıq. Çox sağ olun, təşəkkür edirəm. Düşünün ki, bugünkü söhbətimiz həm Dəvətiniz sizə, həm mənə, həm izləyicilərimizə çox xoş oldu. Çox sağ olun, təşəkkür edirəm. İnşallah qismət olar növbət efirlərimizdə həm endometrioz, dermoid kistalardan, reproduktiv sağlamlıqdan danışarıq. Folikulyar kistadan da danışa bilərik. Təşəkkürlər. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Hörmətli izləyicilərimiz, bir daha nəzərinizə çatdırıram ki, studiyamızın qonağı həkim-mama-ginekoloq Müsaidə xanım Səmədova idi. Hələlik.